Yanvar ayının 25'i saat 00:00'dan etibarən operativ qərargahın qərarına əsasən bütün ölkə üzrə aşağıdakı iş və xidmətlərin fəaliyyəti bərpa olunur. 1. Ticarət obyektlərinin fəaliyyəti, yəni ictimai yaşayış obyektləri, kafe, çay evləri və bu kimi məkanlarda müştərilərə yerində xidmət. 2. Bərbərxanaların, gözəllik salonlarının fəaliyyəti və kosmetik xidmətlər. 3. Muzey və sərgi zallarının fəaliyyəti. 4. Şəhərlər arası və rayonlar arası hərəkətin bərpası. Qeyd edək ki, iri ticarət mərkəzlərinin və molların fəaliyyəti bərpa edilmir.